Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferece. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah tebaraka ve teala Kur'an-ı Kerim'de buyurur: "Ve fis semai rizkukum ve ma tu'adun." Zariyat suresinin 22. ayetinde okuyoruz. Allah tebaraka ve teala buyurur ki, sizin ruzileriniz ve size vaat olunmuş çok şeyler semadadır, göydedir ve göyden size nazil olur. İnsanın İki cür alemi var. Bir mənəvi alemi var ki, mənəvi alemi onun ruhu, onun ağlı, təfəkkürü, zihni, xəyalları və onun qeyri-maddi cəhətidir. İlmi nöqteyi nəzərdən, fəlsəfi nöqteyi nəzərdən, təfəkkür nöqteyi nəzərdən, hər cürə ki, bu insanın ruhuna nisbət verilir, o onun mənəvi aləmidir. Ta inki onun əməlinə sirayət eləməmiş olsun. Hətta onun danışıqları, insanın bütün o əxlaqi xüsusiyyətləri də, rəftarları da, etikası da, hər birisi onun mənəvi aləminin bir hissəsidir. Çünki insanın qəlbində, onun ruhunda, onun mənəviyyatı xülasələşir zihnində, imanında. Bütün şəxsiyyəti onun ilk növbədə mənəvi nöqteyi nəzərində, mənəvi aləmində xülasələşir, hansısa bir şəkil alır, ya özün Allah bəndəsi hesab edir, Allahın yer üzündə nümayəndəsi hesab edir özün, məxluqatların içində Allahın insana böyük şərəf verir və qəlbin Allaha tərəf çevirir. Fəəqim vəchəkə. Allah təbarəkə və təala buyurur ki, bütün mənəvi vücudu Allaha tərəf çevir. Allahdan qaçma. Allah təbarəkə və təala buyurur ki, sizin mənəvi ruziləriniz və maddi ruziləriniz, mənəvi ruziləriniz göydən gəlir. Mənəvi insanın mənəvi ruzisi nədir? Hansı ruzi göndərir Allah təbarəkə və təala insana? Peyğəmbər, Allahın xüsusi vəhy alan kamil insanları, imam, peyğəmbər, ovliya, ənbiya, bunlar Allah təbarəkə və təalanın alimlər, müştihidlər, böyük şəxsiyyətlər, özün günahdan qoruya bilən müminlər, bu cür insanlar Allah təbarəkə və təalanın yer üzündə mənəvi ruziləridir. Baxmayaraq ki, o da insandır, peyğəmbər. Amma o insan hara, şərabxor hara, zalim hara, zülümkar hara, yəzid hara, fasiq hara. Bəs peyğəmbərlərin, imamların və onlara gələn vəhilərin, ilahi kəlamların, ilahi sözlərin, ayələrin, kitabların, Quranın özü, var hamısı insanın mənəvi ruziləridir, qidalarıdır. Və insan bu mənəvi qidadan nə qədər gücü çatırsa, ələ gətirməlidir. Namaz qılmaqla, oruç tutmaqla biz əslində ibadət, itaatlər, bunlar hamısı bizim, düzdür, biz maddi nöqtəyi nəzərdən, fiziki nöqtəyi nəzərdən əylirik. Namazda ya orucda bədənimizi ad saxlayırıq. Həccə gedəndə gedirik ziyarətgahlarda, həccədə ziyarət edirik. Fiziki nöqtəyi nəzərdən, maddi aləmdə. Amma hədəfimiz bizim gedib o
əlimizi ziyarətgahlara sürtməliyik, Məkkə evinə getməliyik, Kəbədə hüzur tapmalıq, orada iki rükət namaz qılmalıq. Nəyə xidmət edir? Mənəvi ruzilərimizin, mənəviyyatımızın, imanımızın, əqidənimizin möhkəmlənməsinə. İbadət edirik o cəhətdən ki, Allah təbarikə və təala bizi o mənəvi aləmdə əliboş qoymasın. Çünki bizim qəlbimiz Allah təbarikə və təalanın gözəl sifətlərinin təcəlla yeri olmalıdır. Ki, insanın yaradılışından da hədəf budur. Huvəllədi xələqəl mövtə vəl həyat liyəbluvəkum əyyukum əhsanu əmələ. O Allah təbarikə və təala mütləq qüdrət sahibi sizi yaradıb ki, ölümü də, diriliyi də, əbədiyyəti də bu ahirət, bu dünyanda, o dünyanda xəlq eləyib əbədi bir həyat verəcək sizə ki, görəsən, mənim yaratdığım bu varlıqlar içərisində ən ali məxluq olan insanın hansının daha gözəl əməli olacaq, hansının daha yaxşı əməli olacaq. Müsabiqədir. Bu əməllər hardan yaxşı əməllər, əhsanu əməla, yəni gözəl əməllər, salih əməllər, namaz da, ibadət də, itaət də, bunlar da gözəl əməllərdir. Fədakarlıq da gözəl əməldir. Allah təbarikə və təala istəyir ki, insan ki, Allah təbarikə və təalanın nümayəndəsidir, əşrəf məxluqatdır, xəlifəsidir yer üzündə, bunların lap kulminasiya nöqtəsində kamil insanlar ənbiyadır və ən kamil insanlar Peyğəmbər sallallahu aleyhi ve sellem və onun əhl-i beytidir. Və ondan aşağı səviyyədə olan insanlar da onlara özünü çatdırmaq istəyir ki, onlar kimi Allaha bəndəçilik eləsinlər. Bizim həm mənəvi ruzilərimiz, Allah təbarikə və təala buyurur, həm də maddi ruzilərimiz göydən, səmalardan gəlir. Yağış yağır, külək, günəş, oksigen, hər bir şey Allah təbarikə və təala səmanın vasitəsi ilə yerdə olanlara verir və yerdə olanlar həm bütün varlıqlar Allahın nemətindən bəhrələnirlər, insan da onların içərisində. Ona görə də Quran ayəsində həm maddi ruzilərə işarə olunur, həm də mənəvi ruzilərə. Həm maddi aləm Allah təbarikə və təala tərəfindən insana verilib, həm mənəvi aləm. Və bin nəcmi hum yəhtədun. Nəhl surəsi 16-da buyurur ki, ulduzlar o da asimandadır, o da göydədir. Onlar maddi ruzidir insan üçün, maddi bir neymətdir. Səmalardadır, amma insanlar ulduzlar vasitəsilə, ay, günəş vasitəsilə nə qədər elmi xidmətlər edirlər, nə qədər ulduzların xeyri var, nə qədər günəşin, ayın bu insanlara, bəşəriyyətə xidməti var, onu Allah bilir ən çoxun, yerdə qalan alimlər də bilirlər, bizim xəbərimiz yoxdur. Alimlər bilirlər ki, günəş olmasa, ay olmasa, ulduzlar olmasa, nələr baş verərdi. Və o cümlədən Fussilət surəsi 12-də buyurur ki, və əvha fi kulli səmain əmrəha. Biz bu mənəvi asimanın, göylərin mənəvi cəhətinə işarət ki, Allah təbarikə və təala buyurur ki, biz hər bir işi, hər bir işimizi, hər bir mənəvi qidaları, insanlara aid olan bütün işləri aləm-i kainatın mənəvi nöqtəyi nəzərindən göylərə vəhy elədik. Yəni, göylərə öyrətdik, onlara lazım olan göstərişləri verdik ki, orada olan o mənəvi ruzulərdən insanlara necə çatsın. Bəs insan çalışmalıdır ki, Allah təbarikə və təalanın həm mənəvi aləmindən ki, onun şəxsiyyətini təyin edir, yüksək səviyyədə bəhrələnsin, həm də onun maddi ruzulərindən həmin mənəviyyat yolunda lazımı qədər istifadə eləsin. Biz keçən bəhslərimizdə Quranda olan
təkliflərimizi, vəzifələrimizi, boynumuza düşən şəri vəzifələrimizi, namaz, oruc, ibadət, itaat haqqında yavaş-yavaş bizə lazım olan zəruri məsələlərə toxunub keçməliyinə məşğulub. Küllü şəkildə cüz'iyyatı hər bir namaz qılanın evində təqlid elədiyi müştehidin şəri vəzifələrimizi, təkliflərimizi, ibadət və itaatlərimizi, yəni bütün rəftarlarımızın necə olmasın tam şəkildə cüz'iyyatı ilə ən azı 3000-3000-dən çox məsələni əhatə edən bir təkliflər kitabı olmalıdır ki, bugünkü müştehidlərimizin əlindədir. Hər bir kəsə vacibdir ki, gərək bundan evində olsun və özü, ailəsi, uşağı Azərbaycan dilində tərcümələr olunub, onlardan mütaliə eləsin və öz vəzifəsini özü orada tapsın. Biz külliyyətə işarə edirik. Gəldik, çıxdıq, qüsulları, 7 qüsula işarə elədik, qüsullar vacibdir və bu bəhsidə insanın o, elə deyək, bizim bəhsimiz hələ təharət bəhsindədir, yəni paklanmaq, insanın ibadət, itaati, mənəvi və maddi nöqtəyi nəzərindən pak olmasına işarələrdir hələ. İnsan dünyaya gələndə bir hökmü var, müstəhəbbidir, qulağına, sağ qulağına azan deyilsin, son qulağına iqamə deyilsin. Bir də insanın dünyadan getmə haləti var. Dünyadan gəlmə halətin bəzi məsələlər var. İnsan, yenə qeyd edirəm, anadan olan kimi sağ qulağına azan, sol qulağına iqamə, müstəhəbbidir başının tükün 10-cu günündə kəssinlər, qırxsınlar və onun ağırlığında qızıl, gümüş sədəqə olunsun, bir qurban kəsilsin təzə doğulmuş körpənin adına. Məsələn, bunun əqiqə deyirlər, əqiqə qurbanı ki, onu atası, anası ondan yemir, amma namaz qılan möminləri çağırırlar, o uşağın ömür boyu bir dənə qurbanı olur ki, onun sağlamlığın Allah təbarikə və təala onunla soğurtalasın və ömrü, günü xoşbəxt. Belə müstəhəbbilər çoxdur. Oğlansa tez, bəzilər bir həftəliyində, bir aylığında, üç aylığında, bir yaşına kimi sünnət olunsun və s. müstəhəb məsələləri çoxdur. Bəzilər də vacib. İnsanın bir dünyadan gedəndə də bəzi vəzifələri var ki, insan dünyaya gələndə onu bir dəstə qarşılayır gülə-gülə, sevinə-sevinə və dünyadan gedəndə də insanları belə xərə ağlaya-ağlaya, qəmlənə-qəmlənə yola salma mərasimi var. Ona deyərlər, möhtəzir ehtizar, yəni can verən halında olan insanın vəzifəsi nədir özünün və ətrafındakı onu əhatə edən insanların vəzifəsi nədir? Ki, belə xərə kimsə can verir, onun yanında kimsə olmalıdır. İnsan ömrünün sonuncu günün, dəqiqəsin, saniyəsin yaşayır, gedir və mən də görürəm bu insan mənim yanımda artıq nəfəs ala bilmir, yavaş-yavaş biləm ki, təxminən indi dünyasını dəyişəcək və canını tapışıracaq. Mənim vəzifəm nədir? Küllü müştehidlərimizin nəzərində budur ki, bir müsəlman ki, istər kişi olsun, istər qadın, istər böyük olsun, istər kiçik olsun, can verən halətdə ki, bilsin ki, artıq bunun axırıncı dəqiqələridir, axırıncı saatlarıdır. İnsanı arxası üstə yatızdırmalısan, yatızdırmalıyıq və ayaqlarının altı qibləyə tərəf olsun. Qibləni tapırıq, namazı harda qılırıq və mümkün qədər insanı arxası üstə və ayaqlarının altı qibləyə tərəf olsun. Və ehtiyat vacib budur ki, nə qədər ki, hətta meyitə qusul da, o öldü, dünyadan getdi bu şəkildə, ona qusul da verəndə, nə qədər ki, qusul verməyə aparmayıblar, üzr istəyirəm, elə dünyasını dəyişdi, elə o şəkildə də saxlasınlar. Amma qusul verəndən sonra artıq onu namaz qılmaq şərətində, artıq onun üzün qibliyə tərəf çevirirlər, əyəğin yox. Çünki namaz qılanda artıq onun arxası üstə yatızdırırlar və
artıq sinəsi qibləyə tərəf olur. Yəni, üzü yuxarı, arxası üstə və böyrü üstə qibləyə tərəf götürülür ki, namaz qılan, məyyit namazı qılan namazı onun baş tərəfində durub qılır. Və müstəhəbbidir ki, bu insan ki, dünyasını dəyişir, hələ gözü açıqdır, can vermə halətindədir. Müstəhəbbidir ki, insan özü kəlmə-i şəhadətin desin, 12 imamların adını öyrətsinlər və əqidələrin yavaş-yavaş var desin ki, bəli, ola bilər o gedən şəxs danışa bilməsin, danışmağa qüdrəti olmasın. Ürəyində də olsa, o bu sözləri keçirəcək üçün zihin göz baxır, ola bilər, qulaq tutur, dil tutursun, göz reaksiya verə bilməsin, amma kəlmə-i şəhadətdir, imamların adlarıdır, belə şeylər namısın desinlər, bir-bir öldüyü ana qədər yaxşı ona öz əqidəsin, dinin başa salsınlar ki, yadına düşsün ki, bu kimdir. Və müstəhəbbidir can verən, rahat can verməsindən ötürü Yasin surəsi, Səffat surəsi, Quran-ı Kərimin ayələrindən Əhzab surəsin, Ayətül Kürsünü, Əraf surəsi, Bəqərə surəsindən oxusunlar və can verən də tək qoymasınlar. Qarnının üstünə də ağır şey qoymasınlar can verən halətdə. Yüngül dəsmaldan, ya bir yüngül parçadan sərsinlər və bundan da insanın can verən halətinin yanında olan adamın da gərək boynunda yaxşı olar ki, qüsurlu olan adam olmasın, ya qadınların su halətində olan insanlar olmasın, onun yanında çox danışılmasın, çox ağlanılmasın ta o canın tapışırına qədər və zikirdən Allahın adın, Quranın, Peyğəmbərin, imamların adından nə qədər imkan varsa danışılsın və ta ondan istifadə edə bilsin. İnşallah gələcək bəhslərimizi davam eləcəyik və əssalamu aleykum varam.